Salam, mən bugün sizə kognitiv davranış terapiyası haqqında qısa və lakonik bir məlumat hazırlamışam. Onun haqqında sizə danışmaq istəyirəm. Deməli, kognitiv davranış terapiyası keçən əsrin 60-cı illərində Aaron Beck tərəfindən əsas qoyulmuş effektiv psixoterapiya növlərindən biridir. Kognitiv davranışçı terapiyanın əsasında insanın düşüncələrinin onun davranışına təsir etdiyi fikri yatır. Hazırda kognitiv davranış terapiyadan depressiya, təşviş pozuntusu və bu kimi digər problemlərin həllində çox geniş şəkildə istifadə olunur. Lakin biz bugün kognitiv davranış terapiyanın bazı məlumatları haqqında məlumat verəcəyimiz üçün bu mövzular haqqında o qədər də geniş danışmayacağıq. İndi isə gəlin kognitiv davranış terapiyasının prinsipləri haqqında biraz danışaq. Prinsiplər içərisində başlıca məsələ struktur məsələsidir. Seanslarda planların qurulması, məqsəd yönlü xəritənin çizilməsi kognitiv davranış terapiyanın əsas komponentlərindən biri hesab olunur. Digər prinsip isə əməkdaşlıq prinsipidir. Bu, pasiyent və mütəxəssis arasındakı iş birliyini bir özündə ehtiva edir. Digər məsələ isə empiriklik prinsipidir. Yəni, İşlənilən texnikalar hamısı elmə əsaslı olmalıdır. Kognitiv davranışçı terapiyanın terapevtlər tərəfindən çox geniş yayılmış və effektivliyini sübut etmiş bir neçə texnika var ki, onlar haqqında məlumat vermək istəyirəm. Bunlardan biri kognitiv yenidən qurma texnikasıdır. Bu, pasiyentdə stresi azaltmaq üçün irrasional düşüncəni yeni müsbət düşüncə ilə əvəz etmə prosesidir. Yəni, bizim avtomatik düşüncə dediyimiz fikirlər müəyyən olunur və yeni, daha müsbət və optimist düşüncə ilə əvəz olunur. Digər texnika isə məruz buraxma texnikasıdır. Bu da kognitiv davranış terapiya texnikalar içərisində geniş yayılmış və effektivliyini qoruyan bir texnikadır. Bu texnika sayəsində pasiyent öz stres və qorxularını həmin problemlə üzləşərək, həmin problemlə məruz buraxılaraq tədricən stresini və qorxusunu azaltmağa nail olur. Növbəti texnika davranışın dəyişdirilməsi texnikasıdır. Bu texnika nə üçündür? Pasiyentin əhval-ruhiyyəsini yaxşılaşdırmaq və müsbətə doğru dəyişmək üçün yeni fəaliyyətlər seçib, müsbət yönümlü fəaliyyətlər seçib, onun davranışlarını bu yöndə dəyişməsini təmin etməkdir. Kognitiv davranış terapiya nə zaman tətbiq oluna bilər? Kognitiv davranış terapiya geniş yayılmış və effektiv bir psixoterapiya texnikası olduğu üçün, xüsusilə depressiya, təşviş pozuntusu, müəyyən asılılıqlar, OKP, fobiyalar, və digər bütün psixi pozuntular və problemlərlə rahatlıqla çalışa və aradan qaldıra bilir. Kognitiv davranış terapiya ilə bağlı deyəcəklərim bu qədərdir. Düzdür, yəni bu qısa videoda kognitiv davranış terapiyanı izah edib bitirmək mümkün deyil. Lakin mən sadəcə sizə bazı məlumatları çatdırmaq və kognitiv davranış terapiya haqqında qısa bir təəssürat yaratmaq istədim. Bunun kimi videoların davamlı şəkildə gəlməsini istəyirsinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.